İnsanlar arasında bir sıra fərqlər var və hər kəsin fərqli bir həyat tərzi olur. Ancaq bu fərqliliklər insanların arasında olan ünsiyyətə təsir etməməlidir. Niyə insanlar Allah xatirinə bir yerə toplaşa bilmirlər? Niyə bir-birimizə hörmət edə bilmirik? Axı bunun üçün insanların öz inanclarını unutmağa ehtiyacı yoxdur. İnsanları xoşbəxt etmək üçün bəzi şeyləri tərk etməyə ehtiyac olmamalıdır. Bugün sən cəmiyyətə uyğunlaşmaq adıyla üzünü qırxırsan və ya cəmiyyətdə normal qarşılanmır deyə hicabla örtünmürsən, hətta hicabını belə çıxarırsan. Səbəb isə cəmiyyətə uyğunlaşmaq istəyidir. Ancaq bunu bilməlisən ki, bu uyğunlaşma prosesinin sonu yoxdur. Bugün saqqalını qırxmağı uyğun görən insan sabah uyğunlaşmaq üçün cinsiyyətini dəyişməyi normal görəcək. Daha sonra uyğunlaşmaq üçün bütün paltarlarını soyunacaq. 5-10 ildən sonra da cəmiyyətlə uyğunlaşmaq üçün heyvanla evlənməyi belə normal qarşılayacaq. Yəni bu şey bitməyəcək. Bir müsəlman öz inancına, dininə tam bağlanmalıdır. Digər inanclı olanların etdiklərinin heç biri ona təsir etməməlidir. Allaha şükür et ki, Allah səni hörmət, şərəf, ləyaqət və əmin-amanlıqla mükafatlandırıb. Müsəlmanlar olaraq bizlər spirtli içkiləri içmirik, nədənsə suyu istifadə edən insanlar da deyilik. Haram şeyləri etmirik, nə zaman yanlış etsək Allahdan bağışlanma diləyirik. Çünki biz sülh, əmin-amanlıq istəyirik. Sülhə çatmağın yolu isə yalnız İslamdır. Və biz ətrafımızdakıları da sülhə, əmin-amanlığa dəvət etməliyik. Millətlərdəki fərqliliklər, irqdəki fərqliliklər, insan olaraq fərqliliklərimiz, qadın və kişi fərqliliklərinin var olması ayrı-seçkilik etmək üçün deyildirlər. Birinin digərindən üstün olduğunu düşünməsi üçün deyillər. Xeyr, bunlar tanıma məqsədi ilə vardır. Yəni sən digərini tanıyasan deyə. Birisinin görünüşünə, danışığına baxan kimi kim olduğunu bilirsən. Niyə? Çünki Allah səni məndən fərqli yaradıb. İnsanları sevməyi, onları hörmət etməyi öyrənin. Çünki eyni şeyi Allah Teala Quran-ı Kerimdə Hucurat surəsi 13-cü ayədə bizə deyir. Allah yanında ən hörmətli olanınız, Allahdan ən çox qorxanınızdır, pis əməllərdən ən çox çəkinəninizdir. Əgər Allaha yaxınsansa, hər şeydə, hər hərəkətində Rəbbini düşünürsənsə, Allahın gözündə daha yaxşı insan olarsan. Bunu indi bilməyə bilərsən, çünki heç kim qeybi bilmir. Əgər kimsə mən təqvalıyam deyirsə, əslində bu onun təqvasının sonunun başlanğıcıdır. Çünki təqva səni təvəzzökar edər, narahat edər. Ömər bin Xattab radiyallahu anhuya bax. O çox böyük bir insan idi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhabəsi Huzeyfə radiyallahu anhuya münafiqlərin adlarını gizlincə bildirdikdə Ömər bin Xattab dəfələrlə Huzeyfədən mən də siyahıdayam deyə soruşurdu. Subhanallah! Bu qədər fəzilətli insan düşünür ki, görəsən siyahıda varam ya yox. Xeyr, əlbəttə o siyahıda deyildi. Huzeyfə də bunu ona dedi. Amma biz hələ də düşünürük ki, hər şey yaxşıdır. Mən dindaram, o biri insanlar dindar deyil. Mən cənnətə gedəcəm, onlar çətin gedələr. Təəssüf ki, bu cür düşünən, başqalarının cəhənnəmə gedəcəyini rahatlıqla deyən kəslər var. Yəqin ki, o adam da oralardandır. Ona görə bilir ki, kim cənnətdədir, kim də cəhənnəmdə. Axı sən necə deyə bilərsən ki, kimsə cəhənnəmə gedir? Özün oradansanmı? Allah bizi bağışlasın, bizə geniş düşüncə versin. Bizlər bir müsəlman olaraq əsla belə düşünməməliyik. Bizlər mütləq özümüzü düzəltməliyik. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.